görüşəcəyik. Qızlar, bağışlayın. Mənim daha maraqlı planım var. Nəhayət özümlə baş-başayım. Kənar gözlərdən uzaq. Sevdiyim romantik musiqi. Şam işıqları öz yerində. Hər şey hazırdır. Bugün də birlikdəyik. Səni çox sevirəm. Bizon, Pink Edition. Sən də özünə hədiyə et. Ən son model tibb avadanlıqları təhsil olunmuş APRO hospitala sağlamlığınızı etibar edə bilərsiniz. Biz deyil, səhhətimiz APRO-nu seçdi. APRO hospital. Bizonun, APRO Hospitalın, Happy Baby Mağazalar Şəbəkəsinin baş sponsorluğu, Möcüzə Yağları, Bizim Süfrənin, Supersun Hazır Yeməklərinin, Patron Tumlarının, Green Home Construction'ın xüsusi sponsorluğu ilə Qız Atası serialı başladı. Qız Atası. Bəh, bəh, bəh. Yox, yumurtalar Çingizindir. Çingiz belə qələt eləyir. Niyə? Başını da belə xaladeynikə döyür. Kim daha Çingiz? Çingiz evim, ocağım. Saxlas, ocağı. Bəh, söndür o ocağı, ocağı. Bu evə kim yemək daşıyır? Birinci yeməyət o yeməkdir. Boşuna dönərəm sənin. Amma çox belə ötürmə, lok, lok, lok gün ortada yemə. Axşam gedirik. Da çıqıdı, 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 çıqıdı. Bacım oğlunun toyuna, nay, nay, o qədər. Ömrəm də çox da doyuna bıra. Aynaz, bəs keçən il getdiyimiz nə idi? Mən də gedə bilmədim. Ey, xarışlıydım, gələ bilmədim, 1000 manat pul göndərdim. Keçən il? Hə. Qoydayım da, keçən il şeydi, kiçik toy idi bu ildə, böyük toy edir. Dağında niyə tələsirdilər, saxlayıb içsin bir yerdə eləyirdilər də. Da ilə danışdın ki, cəmatın da ailə işinə qarışası deyiləm, də özləri bilər də, oğul uşaq özlərin məmnəmi lazımdır. Nazım, ay can. Özləri niyə zəng eləyib mənə demirlər? Heç olmasa sahib dəvətnamə göndəriblər. De, sən dəvətnamənin belə vidinə fasonuna baxı, qırlı-qızıllı. Bərli bəzəhli, vidadi müəllim mədişkilinə göndəriblər ilə. Özə baxalı yerdir. Hə, baxalıdır, qəşəkdir. Qəşək, hə. Nazı, iki dünya biri olsa mən bu toya getməyəcəm. Ailəmdən də heç kimin getməyinə icazə verməyəm. Nətən yanım? Eşitdiniz? Niyə? Mən dedim də sözümü dedim. Hə, dedim də sözümü dedim. Gör nə deyirəm, belə vəziyyətlərdə mən papağın ailəsi sayılıram, yoxsa Çingizin? Az sən baş... Nə oldu ki, bəyəm? Səbişa! Hə, Ali, gəldim. Gəl, çıx da. Gəl. Elə bir samavarı otda qaynadırsan. Nuş olsun. Sağ ol, deyirəm, balam nə vaxt böyük atası üçün çay gətirəcək, bu canım mənim. Yə, nuş olsun. Alik. Can. Yadından çıxartmamsan da yəqin. Nə edirsən? Toyu, bugün xalam oğlunun toyudur. O tərəf elə, o tərəf elə, o tərəf elə. Elə bir tok vurdu məni. Oh. Uzatma məni, o dəvətnaməni. Necə kim çəkdi mi? Nə ba? Qanımı qaraltdı, necə yadımdan çıxmışdı ye? Uf, mənim babu çayım oldu ilan zəhəri. İraq, İraq. Mən də bab elə deyərəm. Deyən ne? Deyirəm, bizim məğləbədən bu heç kimin ölən günü gəlib bugünə təsadüf eləmir. Nə bilim, yadımda deyil. Sizlərdə də ölən yoxdur bugündə, hə? Bilmirəm, yox. Vay, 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 nə çox fikirləşdiniz. Heç sən, sizinkilərdə heç ad günü olanlar sənin yadında deyil. O ki, qalsın ölənlərin siyasısı. Uff,
Neyini, necə eləyək, hə? Nə şun, niyə soruşursan, nə mədinəm bunu? Deyirəm, getməzdik də, bəhanə tapıb getməzdik də. Aa, elə şey olar, Ali. Getməzdik, getməzdik. Mama inciyər axı. O da var. Baba, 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 görürsən, o da var. Naska məndən inciyəndə elə bilirəm ki, mənim anam ola-ola, mən anasızam. Darıxmışam ya Tahirə içini. Sənin üzündən gəlmir. Mənim, niyə mən günahkar oldum? Mən Tahirə xanımı çox sevirəm. Elə mən də səni sevirəm. Sağ ol. Hər şey sənin dilindədir. Əgər... Bibi gəlimək ye. Bibi qurban, sən yeniş olsun. İştahım yoxdur. Nə olub, ay Zahirə, ay bacı? Nə şimə yemirsən, ay Zahirə? Meyvə gərəkdi. Ağız onun, mədə onun, bədən onun istəmir yemiş. Deyirəm ki, birdən pəhriz saxlayar, effektini görməz. Gör, nələr bilir, yerin altını da bilir, üstünü də. Nə mənada deyirsən yəni? O mənada deyirəm ki, pəhrizi gərək adam öz evində saxlasın. Öz evində saxlayanda pəhrizi adam tez arıqlayır. Ona görə də Zahirə, qənnadı da götür, get evivə. Bizə lazım deyil, nə dieta, nə pəhriz. Başa düşdün? Toya qənnadı çağırmayıblar. O da hamıdan küsüb, hamıdan, elə mən də. Ay Zahirə, ay bacı, ay başımın tacı. Sən də didin qoydun ha və bu sənin bu qənnadıvın da inciyən yeri yaxındı ya, yaman belə dəymə düşərdi. Deyir, əzizim dəymə düşər, almaya dəymə düşər. Ömründə bir yar sevdi, o da ki dəymə düşər. Hadi ya. Heç içməyə çağırırlar, heç mənim vecimə deyil, heç mən getmək istəmirəm. Qənnadın orada nə işi var? Didin qoydun, yumurta sındır yinə. Boş-boş baxma mənə. Ah, deyən, sındırma deyən. Ağılma filan. Deyəcəyəm. Deyirəm, qənnadın orada nə işi var deyəndə, bacı, gözlər və qurbam, bəs o dəvətnamə nədir? Bəs o toya çağırış deyil nədir bəs, hə? Hari. Danışmırsan sən də, fikrimi yayın durdun, uzat ona. Nəyi? Dəvətnaməni, qənnadı toya çağırıblar da. Alik, burada yazılıb ki, Əlikram bəy. Yazılıb ki, Qənnad bəy. Baba, hüccətləşəcək mənlə, baba mübahisə aparır. Yazılıb ki, ay nəzakətin qızı, ay vidadicimin yadigarı. Əlikram, sizi ailəliklə toya dəvət edirik. Biz ailəliklə deyəndə, Qənnad bəyən bizim ailəmizin bir üzvü deyil. Sənə qurban olar bu bacı, ver. Gedib hazırlaş, öpdüm səni yox. Gedib hazırlaş. Mən elə rahatıram deyirsə belə, mən deyirəm belə. Nə vaxtdan bizim ailəmizin, öyləmizimiz? Aaa, əsas toya pul salan olsun, qutardı getdi də, çayıbı çıxın həm. Ooo, Çingiz! Çingiz! Oyatma da məni, görsən yuxu görürəm. Oyatmalıyam səni. Yemək yeməmsən, sən az yatanda mən narahat oluram. Az yatanda narahat olam, mən yemək yemirəm. Niyə? Toya gedəcəm. Toya gedəndə mədəmdə yeri olmasın, mən də doyunca yiyə bilməyim, divan. Atamın toya saldığı pul heyif olsun. Bəs axı yumurtaları qaynatmışam, heyif də axı. Nə heyif olur ki, niyə heyif olur ki? Qoy çantava, götür toya. O dondurma verirlər axırda. Döndürmədən sonra yumurtanı verərsən, yiyər. Çingiz, yalandan mədəvə aldatma. Dur yumurtaları indiyə, çünki papa deyib ki, toya getmirik. Dur. Toya getmirik? Necə yəni toya getmirik? Sən papa öz başına da bu qərarı verir. Mən yeməyimə, çörəyimə haram qatır, başa düşmədim. Mən halal zəhmətim qabağını almaq istəyir, papa. Elə şey olar. Nə əl oldu, belə olar. Xeyr, əl azad olmadı. Zahirəyə nöşə yalanla dedin. Ah, dərdə yanan çıxıb. Çərəvi iqnəsə məmcan, əkəb elədim. Qoy qənnat gedib toya 100 manat salsın, ağlı gəlsin başına, cəzalandırıram onu. Hə, toya 100 manat salmaq sənin üçün cəzadır, başqaları üçün yox. Dediyimi deyəcək, nə deyirəm deyir, hər sözümün qabağına söz deyir. Deyirsən, saydığı bu say. Gör, Alik nə sayır. Alik, bacı sənə qurbal olan. Elə ki, dəvət naməni əlimdə gördün, qənnat. Biz
sən necə sevindin razı toya getməyə. Hə, laf yaxşı, həmişə sevincində olsun. Elə də danışırsan ki, güya mən qənnatdan xahiş eləmişəm toya getsin, özü istəyib də. Mənə bax, hələ məsələ belədir ki, sən o toya salacaq pul verirsən, ha, ondan əlavə də 20 manat verməlisən. Başını qaşdırmalıdır da bu yazıq, toya gedir axı. Danışırsan Zahirə, məni məcbur edirsən ki, mən dilə gəlim. Birincisi, toya pul salmaq üçün mən qənnada qəpik də verən deyiləm. Bu bir. İkincisi, bu boyda başı var. 20 manatlıq. Mən ona niyə görə bərbərə pul verməliyəm? Mən özüm bərbərə 3 manat verib, saçımı düzəltdirmək adıyla deyirəm ki, mən bakım bordumu bir dənə düzəlt. Biraz qalxır, deyirəm bir damcı da. Gedirəm, hə, bir də görürəm saçımı qırxdı qoydu. Əmələ gəlir. Dayan, Alik. Davamını gətirmə, bilirəm nə deyəcəksən. Nə qənnadın, nə də mənim. Sizin heç nəyinizə ehtiyacımız yoxdur. Qənnadın, şükür, bir neçə manat pulu var. Bax, belə dar günlər üçün. Gedər əziyyət çəkər, götürər o pulun üstündən lazımı qədər. Toya da salar, saçını da qırxdırar, üstəlik bıx saqqalına da əl gəzdirdirər. Deyən, bir dəqiqə deyən ki, bir neçə manat deyəndə, yəni başa düşə bilmədim. Nə mənada deyir onu? 1 və 30-40 min manat pulları var bunların qıraqda, hə? Danışmırlar. Söz deyinə də mənə də. Deyirəm ki, bunu bilmirəm, Alik, amma cəzalandırmağın elə özümə qaldı. Xeyr, görəcək sənə axırını. 20 manat, bu boyda başa 20 manat deyir. Görmürsən ki, sənin ərvin başa 20 manatlıq deyir. Nəsə, sakitdir kimdirsə. Sakit... Zingilir. Nəzakət bibi. Hə. Bu nədir belə? Qızın yazıb, şifrəli məktubda aç oxu, başa düşərsən. Nətər yana? Hə, nərmiş yazdı, dedim, amma başa düşər. Saxla görmə bu boşqabı. Bu nədir? Mənim qızım mənə niyə şifrə ilə danışmalıdır ki? Bu nədir belə? Adam tapmır, ona görə sənə şifrəli danışır. Öldü, qırıldıq gülməkdən. Deyirəm, nə rəqəmlərdir, nə bu riyaziyyatdır mənə, məsələ misaldı götürmüzə. Bu nədir belə, nə hoqqa verir sizə arvad? Kartımın kodudur da, dedi ki, mama bura pul atsın. Nərmiş dedi. Toy var axı, dedim, mən də aparım onu salona, bir bəzənsin, toya hazırlaşsın. Gözəl görsənsin də, toy. Çox gözəldir axı, çox gözəldir. Salona getsin, lap gözəlləşəcək. Ver bura qapı. Toy zat yoxdur. Qutardı, bağlandı toyun yolu. Gedə belə də deyərsən, yaxşı? Ya da getmə, özüm deyərəm. Hə də, ya da sən deyərsən, doğmaya mən deyərəm. Nə səhv edirsən, hə? Görsən, asrenim yox. Qabı qoyuram, ansız, sən yapışarsan ora. Ulama mənə üçün, bildir nə var, ulama. Nərminə bilsə ki, toy təxirə salınıb, bütün depressiyaya düşəcək. Heç yaxşı olmadı ha, heç yaxşı olmadı, nə danışırsan. Deyirəm ki, aynı zəkət, sən yenə də mənə pul ver. Mən aparım qızıvı restorana bir yiyək içək, biraz onda əfəaliyyəsi düzəlsin də, depressiyadan çıxsın da, qızındır da. Depressiyadan? Hə də. Yemişməklə çıxacaq. Sənin kimi əri olan depresiyaya düşər. Sən mənim ərim olsaydın, gecə ilə səni boğardım, boğardım. Vidadi, niyə boğmursan onda? Mən porsuqsa da. Kəsəsi. Bıra gəl özlə. Bıra gəl, qorxma. Sən buralar... Sən buralarda ol. Maman sənlə işi zadı olacaq. Çox getmə, yaxşı. Ala bunu qoy cibivə. Gəl gedək indi ora. Alça çıxıb, ey. Nübar eləmirsən? Yox. Gəl. Bunun arasında pul da qoyardın, dəm. Ay, sağ ol. Yəmin. Gedək. Nədir, nə olur? Şirinliyi verməsəz, yolu açmayacaq. Nə şirinliyi? Mənim toya getməməyim üçün şirinlik verməlisən ki, mən bu yolu açım. Aqcım, ərin nə danışır? Ay, baba, məni qatma. Bilirsən, Çingizin xasiyyəti ağırdır. Ona bax, onun üzündə zəhmə bax. Mən başa düşə bilmirəm. Çingizin elədikləri tək mənə səviyyəsiz görünür. Bəli. Xırdan yoxdursa, ver, qaça-qaça xırdalayım, gətirim. Aya, mən demişəm ki, mənim ailəmdən heç kəs toya getməyəcək. Sən mənim ailəmə diyorsan, sən hər istəyirsən, gedə bilərsən. Get. Daha bu gündən sonra mənim vidadatımda atam yoxdur. Çox şükür, çox şükür.
Qoymadım söz. Yaxşı da Çingiz ağlama gələ. Gələ tut bağla, qonan açım. Qonan açım. Oynamıram, oynamıram. Böyle oynamak istəmirəm. Kız atası. Səbiş həyat yoldaşın sənə nə desə baş üstə de, sus. Lazım gəlsə yarım saat heç nə danışma, ancaq dinlə. Yarım saat? Yarım saat yox, ümumiyyətlə gün ərzində cavab qaytarma, yaxşı? Sağ ol, Ətəmir, sağ ol. Dəyməz. Çox sağ ol. Alik, sən gələn dəfə bir kaset bizon fil gətir, gör mən nə məsləhətlər verirəm. Qız atası. Aa, heç nə yemədin, ac qarına gedirsən. Naz, tələsirəm, sən yemək pişirən gec olacaq. Yemək hazırdır. Bax, Vidadi, Supersunun hazır yeməkləri mağazalarda satışda olandan evdə əziyyət çəkib yemək pişirməyə ehtiyac yoxdur. Bax, bu hazır ətli badımcanı 2-cə dəqiqə qızdırırıq, vəssalam. Bəh, bəh, bəh. Naz, doğrudan da çox ləzzətlidir. Supersunun hazır yeməklərindən bir işə də aparım. Yaxşı. Çoban gəlir ki, bir dənə quzu yoxdur. Canavar. Halam gəldi. Deyirəm, ay Nazuş, nə yaxşıdır, əli dolu gəliblər. Hə, mamula, bana Nazuş üçün patronun qaradal çubuqlarını almışıq. Özdə patronu bu məhsulları xaricdən gətirilmiş mütəxəssislərin nəzarətində son avadanlıqlarla istehsal olunur, mamula. Deyirəm ki, yaxşı ki, bütün bunları bilirsiniz, halal olsun sizə. Balaşka, nə yazıb pozursan? Hesablamaq istəyirəm, görürüm. Ev tiksəm nə qədər xərcim çıxar? Gəlsən, bütün bunların hamısını Green Home Construction-a həvalə elə. Bax, kvadrat metri 720 manatdan başlayan qiymətlərlə eskiz layihəsi, 50 il tikintiyə zəmanət, inşaat materialları, usta pulu, bir sözlə evi tikib tam təmirlə təhvil verirlər. Doğrudan deyirsən, bunların hamısı? Bəli, bunların hamısı Green Home Construction-da. İnanmırsan, zəng elə özün soruş. Eyvah! Zahirə, nə gözəl kəlağaylar, nə qəşən çantalar almışsan özvə. Hə, doğrudan, xoşuna gəlir. Onda gedək Suzaniyə. Bax, orada hər zövqə uyğun, müxtəlif rənglərdə, göz oxşayan, pərdə, çanta, kəlağayı, xalça, divan üstü, bir sözlə, ürəyin nə istəsə tapa bilərsən. Gəl, onda bir yerdə gedək Suzaniyə. Çünki mənə kömək lazım olacaq. Məhsulları qəşən olan yerdə seçim eləməyə çətinliyi çəkirəm. Gedək. Qız Atası serialı reklamlardan sonra davam edir. Nazı, qoy. Deyirəm ki, ay Vidadi, sənin sambalın, sənin duruşun, oturuşun, sən o toya getməlisən, elə sərdən alçanı yığa-yığa, onu fikirləşirəm. Sən mütləq o toyda olmalısan, ay Vidadi. Əvvəla, sənin bu alçan çox duruşdur. Mən... İkinciyə qalanda deyirəm ki, getmirik. Onlar mənə qarşı hörmətsiz deyilir. Nə ediblər sənə qarşı, nə hörmətsiz ediblər? De, Nazı da bilsin, de, elə danışırsan ki, ay Vidadi. Ay Nazı, bu haralçası dedim, getmirik. Tum turşlu. Tum turşlu, yəni turşlu. Görə deyirəm. Həmşə böyüklük eləməmsən. Sən mənim canım, bugün də böyüklük elə. Nə olacaq ki, ay Vidadi? Ay Nazı, mən böyüklük eləyirəm, onlar hörmət qoymurlar. Hörmət qoymur, niyə hörmət qoymur? Hamı sənə hörmət qoymur. Sən səndə? Dedim, getmirik də uzatmam. Bu nə haralçası elimiz zəhərdir. İnsanın özü zəhər olmasın. Alçaya nə var ki, duza batırıb, öqüsü yiyəmək olur. Adamın özü zəhər olmasın. Hə, onu da bunları duza batırıb yiyərəm. Yaxşı, sağ ol, deyirsən də. Həmətdən qalmışam, ey. Bu bacanaq. Vidadiyə neyiniyib ki, bu belə özündən çıxır. Mən gələk öyrənim bunu. Məktəbdən öyrənməm sən ki.
Gəl, belə eləyə. Deməli... Alo. Eşidirəm. Hə, bildim nə sənsən. Bacanaq. Hə, üzün yadımdan çıxsa da səsini yaxşı tanıyıram. Ay, vidadi, eşidirsən mi qadam? Mən yadıma sala bilmirəm ki, sən mənlə niyə küsürsən, niyə tınçıxıbsan? Yadıma sala bilmirəm. Hə, yadıma düşdü. Bir səfər ki, bana 10 min manat pul verdin, ha, dedin apar bunu banka yatır. Mən də yatırmadım, dalına keçdim. Ona görə mi küsürsən? Yox. O deyək. Hə, bildim, yadıma düşdü. Rayondakı o iti açdım, çoban itini üstünə qısqırtdım. Ona görə mi küsürsən mənlə? O da deyək. Hə, bildim. O bir dəfə ki, üzbəyüz gəldi ya. O, sənin gözünün içinə baxa-baxa saat salam vermədim. Ona görə mi küsürsən? Ay, elə şeyə görə adam küsər mi? Tova uşaqlıq eləyirsən, ay vidadi. Yox, onların heç biri deyil. Ona da dəvətnamiyə yazmışsan ki, nəzakət səni və ailəni. Evin kişisi var, böyüyü var. Yazardın ki, vidadi, səni və ailəni dəvət eləyirəm. Belə sayırsan məni, belə hörmət qoyursan mənə. Doğdun, qaldın, doğdun. Ay, nə bilim, düd-düd eləyir, bilmirəm, adboy mu verdi, söyüç mü söyür? Adboy verdi, düzəl də, da çıx roldan. Nə dedi ki, nə dondun qaldın? Nə oldu? Vəziyyət qəlizdir. Nə tər yəni, nə olub axı? Dəvətnamədə sənin adın yazılıb, nəzəkət yazılıb, vidadə əmin adı yazılmayıb. Hayda! Ayda yox, Yupiterdə. Deyirəm, oğulunuz üçün həm keyfiyyətli, həm də zövqlü seçim elədiniz. Çox sağ olun, minnətdarım. Mübarəkdir. Sizdən bir söz soruşmaq olar. Bəli. Qaynanavız var. Bəli, var. Qaynanavızın bacısı var. Bəli. Bəs uşağı? Uşağı da var. Toyu olub? Olub, hə. Toyuna nə qədər salmışdınız? O vaxt getmişdim, 50 manat yazılmışam. 50 manat, görəm, hə. Nə soruşursunuz? Məsləhət alırdım, acıqımıza gəldin. Yox. Laf yaxşı, sağ olun. Çox sağ olun, minnətdarım. Balavuzdan görə inşallah. Çox sağ olun, minnətdarım. Tez-tez gəlin, gözləyəcəyik. Çox sağ olun, minnətdarım. Alik. Aycan. Maçı? Nə olub, gözün yolda qalıb? Deyirəm ki, mən ən doğru dürüst mənbədən məsləhət aldım. Aha. Sən demə, qaynananın, bacısının, uşağının toyuna əlim atsalmaq olar. Mənim ama sənə daha da şad xəbərim var. Deyinən. Deyim? Deyinən. Deməli, biz toya getmirik. Ooo! İcazə vermir. Əla. İndi mama məni indi iclasa çağırır. Amma... Bir dənə də sənə pis xəbərim var. Yaxşı gəlmişsin. Əvvəli hırıldamalı, axıra ağlamalı. Deyə görək. Deyim. Sən o 2 kiloluq balonun var. İçinə 5 qəpiklərvi yığır. Dalı deyinən. Zahirə. O balondan 20 manat pul götürdü, verdi qənata, getsin bərbərə. Halım dəyişdi, buna bax fikir verin. Yaxşı da. Nə yaxşı? 20 manatdır da. Nə 20 manat? Sənin üçün 20 manatdır. Mənim üçün 200 manatdır. Buna baxa fikir verin. Bu dəqiqə deyən. Polisə yığırsan, Ali. Deyən, danışma ginən, danışma deyən. Neçə idi onun nömrəsi? Kimin, polisə? Deyən. Qənada yığırsan. Qənada yığıram ki, qoy deyim ki, heç olmasa başını 5 manatlıq qıxdırsın. O necə olur ki? Qıraqlarını qıxdırsın, üstü qalsın. Gəl, balaşqam, gəl. Hər gün eyni vaxt, eyni saat, eyni məkan, boş-boş gic-gic söhbətlər. Mən vaxtım yoxdur sizə işitməyə. Yox, Mamulya, boş-boş gic-gic söhbətlər nə olur ki? Bugün maraqlı şeylərlə gəlmişim. Mamulya, sözün açığı xətrimizə dəyirsən, ha?
Ay bağışlayın, sən mənim canım bağışlayın. Deyin görüm niyə gəlib mənim balalarım. Mamulya, bugün biz toy olacaq gənclərə xoşbəxt ailə ilə bağlı öz məsləhətlərimizi vermişik. Bəli, balaşqanla biz video çəkdik, onlara göndərdik. Necə yanı? Bu nədir elə? Bu videoda... Bu videoda... Bu videoda... Təcrübəli bir ailə kimi öz məsləhətlərimizi verdik. Bax. Bəli. Dedik ki, hə? Bu toy masrafları əbəs yerədir. Halal olsun sizə. Qəşək. Və dedik ki... Nə qədər ki gec deyil, ailə qurmayın. Çünki sonradan bizim kimi boşanmaqda çətinlik çəkə bilərsiniz. Elə belə də dediniz. Bəli. Arada deyərdiniz ki, kül ikimizin də başına. Başınıza. Mamulya, elə bir arada bir üçümüz deyirdin. Hə. Nə oldu, ikimiz olduq? Heç nə, elə üçümüz olaq. Kül mamanın da başına elə. Get, kül nəzakət başına, keçin içəri. Hə, bu qəşət. Gəl, balaşqam. Doktor, gedək kabinetə, orada danışaq. Yox, bir dədim əllim, üzürlü bilim. Bir də kürəkəniniz gəlib, o geçsin, mən gələrəm. Hə, yaxşı. Halal olsun. Ya, xoşum gəldi. Get, gedə düzəlirsən bir dədim. Məni görən kimi həkimi yola saldın ki, çıx, get, mən Çinəyə vaxt ayırmalıyam. Hə, həkimi yola salma, demək, həkim səni görüb qaçdı. Bəxtəvər adamdır, onun qaçmağa yeri var. Mən sənin əlindən, sizin əlinizdən hara qaçım, nə edeyim, bax, onu bilmirəm. Mənim əlindən qaçmaq lazım deyil. Elə ki, məni gördü, o Əlimi salırsan cibimə qutardı getdi. Cengiz, bundan sonra sənə bir manat da verməyəcəm. Nətər yəni verməyəcəm? Sən mənim haqqıma girmişsən. Sən mənə təmizinat ödəməlisən. Bildim, mənəvi təmizinat ödəməlisən. Mən toy aparacam deyib aparmamışsan. Sən mənim həm mədəmin, həm də şəxsiyyətim haqqına girmişsən. Cirəl! Təmizinat ödəməlisən. Cengiz, bundan sonra getmədiyim toylara səni göndərərəm. İstədiyin qədər gedib yeyib içərsən. Amma indi gel işinlə məşğul. Şax başardadır. Mən istəmal lazım deyil və nəqdə olsun. Sağın. Mən başım çıxın, bu kişi ilə nətər işləyirsiniz siz? Nətər yola gedirsiniz bu ilə? Mən bir gündə işləyə bilməkdim, deyim. Qız atası Nəskan olar vidadici mədiyinəndə Zahirə Apro Hospitalda müayinə olunsun, qiymətlərdə indirim eləyə. Aa, buna görə vidadi ehtiyac yoxdur ki. Apro Hospitalda pediatr, oftalmolog, ginekolog, uroloq, terapevt, infeksionist, neyrocərrah, ümumi cərrah, nevropatolog, endokrinolog, travmatolog hamısının müayinəsi pulsuzdur. Üstəlik laborator müayinələr və funksional diaqnostikaya da ki 50% indirim. Aa, əla, elə desə mən də onda Zahirəyə qoşulum gedim. Get. Eşitdik ki, Happy Baby-də orqanik pambıq liflərindən hazırlanmış KitKate brendinin yüksək keyfiyyətli məhsulları var. Düz eşitmişsiniz. KitKate, GOT standartlarına uyğun olaraq istehsal edilən anti-allergi körpə geyim və tekstil brendidir. Çox yumşaq və dözümlü materiala malik bu məhsulları Happy Baby-nin hər iki filiallarından və Park Boulevard-da fəaliyyət göstərən KitKate mağazasından əldə edə bilərsiniz. Əla, Happy Baby həm uşaqları, həm də valideynləri sevindirir. Fəh, mama yenə yaradı be, yeni möcüzə yağı ilə. Deyirəm, mama, bəlkə səni çəkim paylaşım, görsünlər ki, necə dadlı yeməklər pişirirsən. Öyrət hamını. Bax, əgər siz də istəyirsinizsə, yeməkləriniz bax bu cür dadlı olsun, onda 100% qarğıdalı yağından hazırlanmış, kərə ləzzətli yeni möcüzə yağından istifadə edin. Çəkdin? Çəkdim, indi paylaşıram. Bax. Məhəllədəki marketin sahibi mənə deyir ki, bugün sizin evdə qızartma pişiriblər. Hardan bilir ki, Alek, yeməyin qoxusu bəyəm çölə yayılır ki? Bizim süfrənin provansal mayonezindən alanda dedi, yəqin ki, bugün sizdə qızartma var. Hə, çünki hamı bilir ki, 67% yağlılıq dərəcəsinə sahib bizim süfrə provansal mayonezi tərkibində təbii ingredientləri birləşdirib süfrələrə əvəz olunmaz dad gətirir. Xüsusilə qızartma yeməklərin yanına yaraşan bu mayonez yeməklərimizi dadlandırır. Qız Atası serialı reklamlardan sonra davam edir. Gəlibsiz? Hə, buradayım. Nə yaxşı mama qurban. Hamı buradadırsa, öldür yemək qablarda məni. Heç nə. İclasımıza başlaya bilərik.
Belə dur görüm. Nərmiş hanım? Nərmişi mən əvəz eləyirəm də burada. İstəyirsiniz lap darıxmayasınız deyə onun səsində də danışım. Mama, atam niyə getmir toya? Mamulə Nərmiş gəlib evdədir. Sən canlı gəl. Şükür. Mama, mənə elə gəlir ki, papa düz eləyir. Xeyr olaya, dəvətnamə onun adına yazılmamalıdır. Ay, solda. Məncə papamı kapriz eləyir. Düz deyir. Ay, sol, hə. Nə olsun ki, nə var ki burada yazılmıyor da? Yadına gəlir bizim toyumuzda, mama. Çingiz heç restorandan dəvətnamə götürmədi. İstəmədi, dedi, neyinirik ki? Bilirsiniz niyə? Bilirsən niyə? Niyə? Çünki Çingiz etalondur. Çingiz nümunədir. Çingiz örnəkdir. Çingiz məktəbdir. Aha, görəm. Məktəbdir. Yox, Elmlər Akademiyasıdır. Yox, Xalqlar Dostluğu. Bilirsən, sənin ərin o vaxtı niyə dəvətnamə götürməmişdi? İstəmədi. Örnəkdir. Sənin ərin ördəkdir, ördək. Örnək. Sən də sakit. Nə olur? Gülməli deyir səni. Sənin o afiristlərin o vaxtı Şadlıq evinə gəldi, soruşdu ki, bu dəvətnamənin biri neçiyədir? Dedilər, filan qiymətə. Al, sənin ərin 30 qəpikdən o dəvətnamələri satdı, pulunu aldı. Sən nə bax? Sən afiristdir. Örnək. Kim örnəkdir, az? Mamuli, ha. Deyirəm, bu Papulya toya getmirsə, bəlkə toyu gətirək Papulyanın ayağına. Heç yaxşı olmadı. Dur, get dəftin bununla, küppa qrupla gətir. Az bir variant fikirləşir. Nə variant fikirləşir? Bu nə danışıqdır? Bu variant deyil, bu çıxış yolu deyil. Tapdım. Nə tapdın, mama qruba? Əla. Mamula, düyməmi bitirmişdim, onu tapdım. Yazıq Alik, o boyda hazırlaşmışdı toya. Simici Alik. Deyirəm, birinci dəfədir ki, Alikin fikri ilə mənim fikrim üst-üstə düşür. Balaşqam, dur getdik. Dur, gəl bura sən. Dur, gəl. Yenə az bulan quş beyninə nəsə gəldi. Plan cistilər. Plan demişkən, siz də bir şey, bir variant verin mənə. Nə oturub? Az, heç Şah Abbası nələsi, oturub. Oturublar, dur. Durun da, durun, gedin bir şey eləyin də. Sən də dur. Mən durum. Dur da, bir gedin bir şey eləyin. Nərminə, dur. Dur. Mən də, gedirəm, gedirəm. Bəli. Kim görüşmək istəyir? Akif müəllim. Hə, de gəlsin, de gəlsin. Gəl oğlan. Akifi buraxarsa, de gəlsin, de gəlsin, de gəlsin. Amma məni bəynəsin nümayəndəsini refeksində tapşırmışsan ki, refeksində. Mən buraxmasınlar. Elə bildim, mən girə bilməyəcəm bura. Bir daha de müəllim. Cengiz. Nə olar, bir həftə gəlib getmən, nə desən eləyirəm, nə qədər lazımdır pul verirəm sənə. Elə dəl, bir daş. Biz sizin kimi havayiyyən nəsil olmamışıq, bildin? Biz ömür boyu əzək çəkib zəhmət haqqı qazanan nəsil olmuşuq. Deyəmən, mən havayidan pul götürə bilmərəm. Sadəcə tez elə, mənim təzminatımı ver, bu mənəvi zərərə görə çıxıb gedirəm. Yaxşı, nə qədər eləyir, deyə görürüm. Nə qədər eləyir? Nə sən soruş? Nə də mən danışım nə qədər eləyim. Söz verdin ki, toya gedəcəyik, aparmadım bir mənəvi zərər 5 manat. Orada yemək yiyəcəkdim, deyib mən 3 gündə yemək yemədim, ikinci mənəvi zərər. Abçatların yerinə kömək eləyib, abçatlıq eləyib, 5 manat çeybə alacaqdım, bu üstünə gəlsin. Müzikatlardan 5 manat, valideynlərdən 5 manat, bəydən gəlindən oradakı bütün insanları toplamışkən 1500 manat. Yox, 1005 manat. Yaxşı, Çingiz, veririm. Ala, bu 5 manatı qalanın xırda quruşdur. Həftə sonu gəlib apararsan, hesablaşarıq. Problemdir. Əsas 5 manatdır. Yerdə qalan xırda quruşu da gecikdirmədən verərsən. Başa dikdirin. Bir də xahiş edəm, o refeksiyona tapşır, məni bıraxsınlar. Yoruldum oradan-burdan girməyə. Tualetin forçikasından girmişəm, sıxılıb qalmışdım, ölürəm ağrıda. Başın girməyən yerə bədənini soxma da, yeri get, yeri. Mən dal-dalı keçmişəm. Sakin
sakit, sakit, sakit. Nə olub siksimizə atmışsınız başımıza? Bu nə şay şüvəndir? Sakit danışın, bilməsinlər biz qohumuq. Sözümüzü deyin. Halik, biz onsuz da qohum deyilik ki. Sən mənim yoldaşımı bacanağısan. Mənim də baldızım təxminənin ərinin bacanağısan. Ay, vay, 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 utanım geri bizə. Bu qohumluq əlaqələrində məsafəni o qədər uzatdınız ki, mən maşına oturub o yolu gəlmiş olsaydım, mən yanacağa pul çatdırmazdım. Amma elə belə maksimum elə belə yaxşıdır. Özüm ölüm. Bir-birimizdən uzaq düşsək, babada əl adam da əladır. Sözümüzü deyin, buyurun. Buyuraq. Biz fikirləşdik ki, toya getməyəcəyik. Gördük, sən də yaman əl-ayağa düşmüsən. Sən pis olmayasan deyə, toya gedən adamlardan xahiş elədik ki, sən də toya dəvət eləsinlər. Bax, bu da elə sənin dəvətnamə. Buyur. Məni qınlayan, nə danışırsan? Biabırçılıq. Mən tanımadığım adamın toyunda necə gedib oturub yiyə bilərəm? Mənə deməzlər ki, səni toya çağıran olur. Deyərlər. O da əlbəttə deyərlər. Mən heç məni çağırılan toylara getmirəm. O ki, qalsın çağırılmayan toylara. Bilirsiniz nə var? Siz bayaq danışdınız o qohumluq əlaqələrindən, uzun uzadı yol gəldiniz. O yolu biraz da uzadın. Şamaxının pirəvalı kimi. Çıxın buradan. Gələ, bu da dəvətnamə biz. Bu qalsın səndə də. Səndə nüs qalır, çıxın bayra. Yavr eləməyin, oradan ağzımın içinə baxırlar. Çıxın bayra, çıxın bayra. Oy, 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 oy. Kül başıma, yarım adın ya, Alik. Heç bir qohum əqrəbədən yarım adın. Arada nəsqə olmasaydı, bunların hələsi burada bir dənə kələsqə satardım. Xeyf, nəsqə kəsir də qabağımı beləliyidə də. Nəsqə? Bəlkə durum gedim nəsqə gilə. Birdən fikirlərini dəyişib toya getmək istəyərlər. 100% taban 56. Nə fikirdəsən? Nə qərara gəldin? 5 dəfə deyə bu sualı verir. Nə fikirdəsən? Nə qərara gəldin? Nə fikir? Belə qərara gələcəkdim. Sizi niyə yığırdım bura? Kişi, yaş ötdükcə kaprizləri lap qalxı. Aha, bu, bir 5 ildən sonra mənim ömrümü çürüdəri. Bir kaprizinə görə mən bacımla üz-göz olacağım. Belə olmur, ay təmiş, belə olmur. Heç olmasa siz dilə gətirin də. Kürəkənisən bir şeydir də. Nə deyim, üz-göz nöş olursan, üz-göz olacağım. Bir yaxdan daha bir təhər eləmirsən özü. Toya gedə bilməyəcəyəm, mən qalacağım beləyi. Bacıdır ye bu. Nəyi qoyub, nəyi danışırsan? Bayaqdan da əl qatmışsan izva, ay Naska. Hə, gedə bilmirsən, gedə bilmirsən də. Hələ götür məni. Nə? Mahirənin toyunda, sənin yadıva gəlməz. Getmədim ki. Biabır oldum. Yox. Get. Öldüm. Yox. Hesab sağlam, dipdir oturmuşam qabağımda. Nəş, getmədim. Deyim də sənə. Qayıtlar dedilər ki, Ali köhnə kişilərdəndir. Görə, abır həya eləyib, bacının toyuna gəlməyib. Elə bildilər, hə? Day demədilər ki, Alik abır həya eləməyib, Alik ekonomiya eləyib. Birdən bacı toyuna gedər, cibindən pul çıxar, xəsisliyindən bacı toyuna getməyib. Heç tanmadın, hə? Görürsən, bax. Deyirəm, Səbir, bacısının toyuna getməyən sabah sənin ad gündə özün ölüyə vurar. Baba, bu elədir. Bax, sənlə danışdım, Nəska. Şahidsən, sənlə danışdım, yenə də bax mənim sözümü sözünə çalaq edir. Danışma ki. Görsən, yenə də bax, hayana fırlatsan, hayana fırlatsan Çingiz. Çingiz xeyirşər adamıdır da. Bax, Çingiz belədir. Xeyirşər adamı olar da, papamın kostyumunu giyinir, giyinir. Papamın yazdırdığı pula gedir yiyib içir, yiyib içir. Papamın zakaz verdiyi havaya oynayır, oynayır da gedər də daynış getməsin. Ağzını yumdu onu. Yox, mən eşitmədim. O qızıma dinlə danışmadım. Nə deyim, nə deyim? Dinən ki, məni əriyinə babamın müqayisə eləməsin. Elə bilginən ki, mən bankda kiməsə zaimin durmuşam. O da aradan çıxıb gedib, borcu qalıb mənə boynuma. Mama, o kürəkənimə deyinən ki, o heç Çingizdən müqayisəyə gəlmir. Az! Çingiz müqayisəyə gəlməzdir. Çingiz təkdir, Çingiz vahiddir, Çingiz yeganədir, Çingiz nadir nüsxədir. Az yox, Çingiz arxeoloji qazıntıdır. Nadir nüsxədir. Danışmayacaq. Az, sənin ərin bir... Zibil də deyil, bir ərini tərifləyib, biri bacısının toyuna getmir, bir deyə gözüm aydın, sən bacım. Sən bacım mənə maraqlı deyil, mənim bacım maraqlıdır. Bildiyin nə var? Qapısında toydur, nəzakət oturub burada ərinin kaprizlərini şeydir. Mənim deyil, adımı yazmayıblar. Hə, yazmayıblar, yazmayıblar da. Ailəlikcə çağırıblar da. Buyur, başım ağrı deyil sizin səsinizdən, köyünüzdən. Mən açacağım, deyə. Hara, hara, sən qapı döyürlər.
gedirəm də, özləmişəm ki. Burada yaşayın. Ayaqlarım var elə. Dedim, əziyyət çəkməyə sən də. Bir də ayaqqabları giyin, ayağa dur. Burdan əski olurlar ki. Atımlar. Burdan əski olurlar ki, açan baxsan buradadırlar. Elə bilirlər, elə qapı da öz qapılarıdır. Danışmayacaqsan. Gözləyirsən, elə mən dilə gəlim. Danışdım da. Ev yiyəsidir, evin sahibidir. Kimdir görəsən? Mən nə bilim? Gəldim. Gəldim. Siz kimsiniz? Görsən mi? Ne? İdmançılar hiss olunmu? İdmançı... Mamulya, bunlar Papulyanı yola gətirib toya aparacaq adamlardır. Nə? Mamulya, öz elə yaxşı qardaşlardır, elə yaxşı qardaşlardır. Adam sözləndərinlə çıxa bilmirik. Bax, misal üçün, qardaş, mənə bir dənə bir söz deyil. Otur dur! Nə? Oturum dur. Otur dur! Jim vur. Jim vurur. Jim nə? İndi davay qazi yerişi. Qazi yerişi yeriyim. Deyir qazi yerişi yeriyim. Bu nə deyir az? Gördün mü Mamulya? Adam nətər sözlərindən çıxa bilməyir. Gördün mü? Mən başa düşmədim. Az, bunlar atın da üstünə belə qışqıracaqlar. Oturdur nə də az? Yox, hə Mamulya, elə şey olar. Heç kim cürət eləyib Papulyanın üstünə qışqıra bilməz. Mamulya, biz o qədər qudurmamışıq ki, adam tutaq gətirək ki, Papulyanın üstünə qışqırsın. Nətər toy aparacaqları, nə edəcəklər ki? Heç nə, Mamulya. Biri tutub qolun vuracaq, bir də yaxasından tutub atacaq. Nətər! Ay, ay, qırıldı! Belə, Mamulya! Belə! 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 Hələ heç kim cürət etməyib mənim ərimin qolunu bursun, ha! İndi görün, nəzakət nə edəcək. Nazı, ay Nazı, Nazı, ha. Hə, işitmirəm, söndür onu. Ha. Səhər doğğa vardı, onunla ver yiyeyim. Sən zarafat edirsə doğğa var, doğğa yoxdur, nədir doğğa? Onda bir şey ver yiyeyim də. Bağışlayın Vidadi müəllim, biz elə bilirdik ki, bugün axşam hamımız ailəlikcə bacımın uşağının toyuna gedəcəyik. Ona görə də Nəzakət xanım mətbəxtə bugün aşbazlıq eləyə bilmədi, işini pişirməyib. Vəssalam, nöqtə. Nazı, sən gördün də bacanağın mənə qarşı elədiyi hörmətsizliyi. Nə nədir ki? Eyb yoxdur Nazı, səndən heç nə istəmirəm. İki dəqiqə bu hazır yeməkdən qızdırıb yiyəcəm. Özün bilərsin. Ha. Ha. Ay Nazı, uşaqlar görünə məsələf. Bu nə qırıq, bu nə serenadır? Papa, papa, mama, mama. Nə olur, ay qızım? Az, nə olur? Nə problem var? Nə problem olacaq? Kimsə problem deyil ki, problem yoxdur. Bilmirəm, elə Çingizi görəndə birinci dilimə gələn söz problem olur. Çox sağ ol, Vidadi müəllim. Atalıqdan çıxdın, bəs olmadı. İndi qaynata kimi üstümə təziyə edirsən, deyib mənə qarşı düz olmayan iki... Ümumiyyətlə, mənə qarşı haqsızlıq edir. İttiham. İttiham edir. Çingiz, dəyəni problemlərimi sonra danışırsa, bu nə dəvətnamə? Yenə dəvətnamə toya çağırırlar. Yenə dəvətnamə deyirəm, amma elə həmən dəvətnamədir. Hansı? Xalagildən gələn dəvətnamə. Nə? Bax, papa. Nəkər? Gör, nə yazıb? Vidadi bəy və ailəsi. Bizdə V-nı da böyük yazıblar. Bunu yazıb, xala bizə. O biri Nəzakət yazılan, bu qonşuda dul arvad var, Nəzakət. Səməd kişinin arvadını deyəcəm. Ona yazılıb, bu səymədiş də çaşıb bu dəvətlə mənə ora aparıb, onu bura gətirib. Deyirəm, mənim bacanağım qanacaqlı adamdır, belə səhv eləməz. Deyə hazırlaşın, gedirik toya, mən gedim əynimi dəyişim. Ha, gedirsən. Ay, Vidadi, əmdə qaldı dedin, acam qəşət noxuddu, doğa pişirmişəm. Hə, doğa baxdı, gör tələsini, yığışın, getdik toya. Dağ keçdi, kəvər də kəvər. Bayaqdan özvü öldürmürdün, toy, toy. Nə kəvər vaxtıdır? Sən gördün Çingizi? Nə? Elə bir sonra dəvətnaməni bacın göndərir. Yox. Yox. Nə? Çingiz getdi, eyni dəvətnamədən tapdı. Papağın adını yazdı, gətirdi. Bax, mən deyəndə ki, Çingiz məktəbdir, Çingiz universitetdir, mənə inanmırsan, gördün indi? Az nə məktəb, nə universitet? Az sənin ərin başdan ayağa akademiyadır. Nəzakət qanım.
Akademiyada. Ne? Süpürge pulu yığılır. Ne? Adam başı 3 manattan yığılır. Akademiyada? Bəli. Yəqin yığılırlar da. 3 Az, akademiyada süpürge pulu yığılır. Dandı neyini akademiyada depli sostam aldılar? Yaxşı sən de. Çingiz. Bəli. Üç nədir? Mama sənə şah beşlik verəcək. Girdiniz. Siz çöndər. Deyirəm, Naska gilə gedəndə yolda işlətdiyim yanacağı. Üstə gəl. Qənadın mənim kassamdan götürdüyü o 5 qəpikləri mən saymasam, bugün yaxşı qutarmışam. Olur da, elə də olur, belə də... Aa, Zahirə, nə olub sənə? Əli Kirəm, qarım qaradı. Yaşın, hə? Oh, başımıza iş gəlib. Nə danışırsan? Demə, ah, bildimi, su pulu çox gəlib. Hadi, yox. Qaz pulu, işıq pulu. Nəfəs al, mən də danışım da. Hə? Yox, qənad bərbərlə dalaşıb. Nə danışırsan? Hə? Aa, daha deyinək ki, qənadın başına iş gəlib də. Deyirsən, başımıza iş gəlib. Bəs nə bilmişdin? Mənim kassamdan, məndən xəbərsiz, oğru pişirlər kimi o 5 qəpikləri qapazlayanda bilmirdi ki, onun aqibəti belə olacaq. Vurub, 100% vurub bərbəri, hə? Gözün aydın, deyim sevin. Hə? Bərbərə deyib ki, buramdan biraz götür. Bu ya buradakı saça dəymə, arxasına vapşan ilişmə. Ha, o da əsəbləşib bərbər, nəyi var? Başını keçəl eləyib, buraxıb qənmadı. Gülürsən. O 5 qəpiklər sənin belə halal xoşun olsun. Kimin Əli Kiram? Bərbərin. Çox sağ ol. Zahirə, əhvalım əlaydı. Bu xəbəri aldım, lap belə ovqatım fısqırıq vurdu. Beşimə yemirsən, ay Zahirə. Nə şimirsən, ay Zahirə? Bəli, xırdan yoxdursa, bir. Yenə bax, ona bax, onun üzündə zəhmə bax. Bilirsən ki, Çingizin xasiyyəti ağırdır. Ona bax. Bəli, xırdan yoxdur. Yəni, mənə qarşı sürdüyünüz bu haqsız itim balasıdır, yalan deyəm. Qatilmə dəyirsiniz mənim, bir daha ki mənim. Akademiya. Nəzakət xanım. Bəli. Akademiya. Nəzakət xanım. Can. Mən qorxacam. Hə, yaxşı. Mən mamaya baxacam. Bundan bu səs çıxmır da. Yox, dəymiş. Sənin bu Çingizin nə məktəbdir, nə universitet. Nəzakət xanım. Yox, dəymiş. Sənin ərin nə məktəbdir, nə universitet. Dedikcə qalqırdı. Qaz verirək, arxadan. Bizonun, Apro Hospitalın, Happy Baby Mağazalar Şəbəkəsinin baş sponsorluğu. Möcüzə yağları, bizim süfrənin, Super Sun hazır yeməklərinin, Patron tumlarının, Green Home Construction'ın xüsusi sponsorluğu ilə Qız Atası serialı başa çatdı. Qız Atası